Salam, əziz izləyicilər. Xoş gördük hər birinizi. Mən Əliyeva Aminə. Bu gün sizinlə Azərbaycan dili 7-ci sinifdə səhifə 123-dəki ümümləştirici təkrarın izahını belə deyək, verəcəm. Keçək əsas suallara. Sizcə mətn bölmədəki mətnlər hansı ideyə birləşdirir? Mətnlərimizi oxumuşuq ki, ə, həsrət mətni var, gətir oğlum gətir mətni var, neft daşları var. Daha sonra ilmiyan var, hadisəsi Azərbaycan radiosundan bəhs olunur, Şəki Xan Sarayı var. Bunlar hamısının ideyasında belə deyək ki, ilk öncə Azərbaycanımız, vətənimizin belə deyək, başa gələnlərdən bəhs olunur, vətən sevgisindən bəhs olunur. Və məsəl üçün həsrət ə, mətnində belə deyək, necə vətəninə bağlı bir belə deyə addan bəhs olunur ki, başqa ölkəyə getsə belə, dadlı otul suyu olsa belə, yenə öz vətənnə belə deyə xəyanət etmir. Eyniylə gətir oğlum gətirmətdə həmin atanın öz kəndinə, öz torpağına, vətənnə bağlılığına bəhs olunur. Neftaşlar mətnində də eyniylə Azərbaycanımızdan onun iqtisadi inkişafından bax bunlardan bəhs olunur. İkinci tapşırıq keçid alın. Hansı mətnlər sizdə fərəh və qürur, hansılar təəssüf və hiddət doğurur? Belə deyək, mətnlər ümumi əməliyyatını təkrar edim. Məsələn, həsrət mətnimdə həqiqətən fərəh və qürur doğurur. Nə üçün? Atın hər şeyə rəğmən öz torpağını istəməyi, acsuz qalmağa belə göz yummağı. Bax, bunlar qürur verici bir nüansdır. Gətir oğlum gətir şeiridə də vətənə sevgidən bəhs olunur. Öz doğma yurdunda olan sadəlikdən bəhs olunur. Daha sonra neft daşları mətnidir. Neftçilərin orada həyatı, onların yaşadığı ərazi belədir, birlik olmaqları, çalışmaqları. Bunlar belədir, fərəh və qürur hissi duyur. Ancaq təəssüf və hiddət hissəsinə 20 yanvar hadisələrindən bəhs olunur mövzumuzu deyə bilərik, radiomuzun belə deyək partlaması, başımıza gələn pis hadisələr, insanların həlak olması, itkin düşməyi, daha sonra Şəki Xan sarayının düzü tikilişi nə qədər gözəl olsa da, ancaq onun başına gələn təəssüf edici hallar, Rus ordusunun belə deyək onları hərəmxanaya, məçidə çevrilməyi, bax bunlar təəssüf və hiddət doğurur. Və növbəti çalışma 3-cü 4-cü çalışmanın mətni əsasında edəcəyi. Üzeyir Hacıbəylinin olması bu olsun. Aparenttasından Məşədibadın monoloğunu oxuyuruq və 3-cü 4-cü tapşırıqları yerinə yetiririk. Altına xətt çəkilmiş 3-cü tapşırığa baxsaq, köməkçi nitq hissələrini cədvələ uyğun yazaq. Gəlin oxuyaq, altına xətt çəkilmişlər. Deməli, A ki, mən bircə bilmədim ki, cəmat mənim harama qoca deyir. Burda bircə sözü burada ədaddır. Gəlin yəni, üstünə yazım. Daha sonra. Vallah görünür ki, xalqın gözü pis görür. Vallah nitatdır. Görünür modal söz. Nitanı bura yazım daha sonra hamısı cavəcə -ca, saqqalım da qapqara şəvək kimi saqqalım da də bu balacıdır <coughs> şəvək kimi qoşmadır deyəsən modal sözdür Hı -hı, hə, bura yazım modal söz Daha sonra gərək sözü var. Nidadır gərək. Yazıram ox işarəsi nəhər üzr istəyirəm gərək ədaddır. Daha sonra ay zəhrimar ay nidadır. Puf nidadır is həyecanından bəllidir. Növbətcətı əlhamdolu ilə quş kimiyəm. Qoşmadır. Lənzətmə qoşması. Ya özüm də 50 yaşım, özüm də 50 yaşım ya ola, ya olmaya, ya yada bağlayıcıdır. Gəl bir ayta yazım. Dans sonra hər yəh belə qoysam, onda qız qorxar. Bağlayıcıdır. Daha sonra əgər belə qoysam, onda da qız ürkər. Əgər də bağlayıcıdır. Onda da bu da bağlayıcıdır. Daha sərcara baxın, pambıq bəylərindən. Bəs nə tövər qoyum? Bəs ədadtdır. Daha sonra harda qaldı? Doğurdan da mən bir abrazavannaya, doğurdan da modal sözdür. Hara yazım? Bu üstə yazıram modal söz. Çünki bağlayıcıdır. Məni ilə çox alış-veriş eləyib, ilə qoşmadı, birgəlik qoşmasıdır. Aha, aha, deyəsən qız gəlir, aha da burada nidad. Keçək 4-cü tapşırığımıza. Eyni rənglə verilmiş sözlər arasında morfoloji baxımdan fərqlənənləri tapın. Eyni rənglə verilənlər, deməli, burada 2-3 yerdə bir söz var. Bir ətək pul veririm, bir baxım, görünüm bir dənə ağ tük. Deməli bir ətək pul verirəm də bir saydı burada. Bir baxım görün, bir ədaddır, güvətləndirir. Və bir dənə ağ tük var, burada da saydı, çünki özündən sonra isim gəlirsə, bunlar say olur. İndi birinci sətirdəki kimi bir ətək pul. Yəni bir pul mənasında ətək onun numarativ sözdür. Və digər eyni rəngdə verilmiş kiilərdir bunlar. məl bilmədim ki a kişi mən bircə bilmədim ki bax burda bağlayıcıdır daha sonra ki harda var mən ki alhamdulillah quş kimiəm burda ki ətahtdır daha daha sonra dediyimiz kimi burdakı ki, bağlayıcı bildirir qoyum ki sözü və elə bilər ki sözü var. Burda da eyni ilə bağlayıcıdır. Yaxşısı budur ki, burada da bağlayıcıdır. Keçək 5-ci tapşırığıımıza. Dördündən biri fərqlidir. Di ha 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 axı eyni ilə pa ha aha əhsən ha həm a ha b variantı nidalardır. Ancaq afərin, bəlkə nəhayət ümumiylə isə modal sözdür. Keçək 6-cı <coughs> tapşırığımıza, durğu işarələrini əlavə etməlik. Paho, xoş gördük, həmişə sən gələsən. Nida. Vay, mənim qızma nə olub? Vaydan sonra vergül, nə olub? Sual işarəsi oy nə qəşəng ceyrandır. Oydan sonra vergül nə qəşəng ceyrandır belə deyib nöqtə qoya bilərik. Sanki onlar xəyal imiş heyhat. Sankidən sonra heç bir durmuş arası olmur. Sanki güya elə bil <coughs> modal sözlərindən sonra onlar xəyal imiş heyhat nöqtə qoya bilərik. Ah necə kəf çəkməli əyyam idi. Ahdan sonra vergül ondakı övladı vətən ha ondakı övladı vətən hamidi. ay hay vergül mənə badallah gələnə bax. nöqtə keçək 7-ci tapşırığımıza. Cümlənin əvvəlinə modal sözlər artırmaqla fikrimiz münasibətimizi bildirir. Deməli yəqinlik bildirən modal sözlərimiz var ki, əlbəttə şəkilsiz şübhəsiz doğrusu bax bu sözlərdən birini yazacağıq deyə bilərik, əlbəttə qəzəblə başlanan bir iş xəcalətlə qurtara bilər. Mən nümunə yazıram, siz də özünüz ürəyin istəyən formatda yaza bilərsiniz. Nəticə bildirənlərə deyə bilərək ki, əvəla, axır ki, deməli ümumiyyətlə bax bunlardır, nəticə bildirənlər və deyə bilər ki, ümumiyyətlə qəzəblə başlanan bir iş xəcalətlə qurtarar. Fikir mənbəyini bildirənlər isə məncə, fikrimcə, zəndimcə, bizcə, mənə görədir və deyə bilərik ki, məncə qəzəblə başlanan bir iş xəzərlətlə qurtara bilər. Dədim ki, bunu siz özünüz də istədiyiniz sözlə ifadə edə bilərsiniz. Şübhə bildirənlər isə bəlkə bəlkə güman ki, bax bu sözlər yəqin ki, desək ki, güman ki, qəzəblə başlanan bir iş xəzərlətlə qurtara bilər. Deyə də yaza bilərik. 8-ci tapşırıq verilmiş sifətlərə uyğun ədatlar artırmaqla sifətin çoxaltma dərəcəsini yazın. Yaza bilərək ən zərif, lap gözəl, daha qəribə və cümlədə işlətməlidəm. Qısa nümunə kimi deyə bilərəm ki Leyla ən zərif çiçəklərdən özünə tac düzəltmişdi. Lap gözəl qızlar belə deyək, bizim masada əyləşmişdir. Daha qəribə hadisələrlə rastlaşdıq. Bax, bu tiptə də istifadə edə bilərik. 9-cu tapşırığa baxırıq. Nöqtələrin yerinə uyğun gələn ədatları yazaq. Bir körpə qəlbini sevindirmək Nart trabləri ən böyük savabdır. Daha sonra <coughs> Ana ürəyi övladından heç küsərmi? sual ədatıdır. Dediklərimi unutma ha, oxu. Daha sonra Sözün düzünü üzə deyərlər dəyə yaza bilərik. Üzə dəyərlər də. Get-gecən xeyirə qalsın di yazsaq, di get-gecən xeyirə qalsın. Çoban qardaş, bu dağların sirrini bizə də desənə, sənə sənə desənə. Kim-ki milyonlar axtarır, ki d yaza bilərik. Nadir halda onu tapır. Bu gözəl meşələr, buz bulaqlar cənnət deyilmi? Bəs yaza bilərik ki, bəs bu gözəl meşələr buz bulaqlar cənnət deyilmi? Və ən böyük qələbələr qurbanlar bahasına əldə edilir. Də qeyd edə bilərik. Bu günlü bu qədər əziz izləyicilər, dinlədiyiniz üçün çox sağ olun. Ödənişli dərslərimizə qoşulmaq istəyirsinizsə, 055 527 2599 nömrəsi ilə əlaqə saxlayın. Əgər ödənişsiz suallarla maraqlamaq istəyirsinizsə, Fest tədris mərkəzinin Telegram qrupuna yaza bilərsiniz. Videonu bəyənib kanala abunə olmağı unutmayın. Hələlik.